Hörmətli izləyicilər, Sabunçu qəsəbəsi 204 nömrə marşrut xəttinin tam yolunun yaxınlığında. 4 sotda yerləşir ümumi evimiz. Kommunallar qaydasında sənəd bələdiyyədir. 2 yataq otağı və bir qonaq otağından ibarətdir. Hər bir pəncərəsi öz həyətyanı sahəsinə baxır. Növbəti yataq otağı təqdim edirəm. Belə bir mətbəx hissəmiz. İstəyən olarsa aranı açıb mətbəxi digər tərəfə də keçirdə bilər. Yəni geniş bir sahəsi var evimizin. Sonuncu bir yataq otağımız. Daxil olduq. Evimizin giriş hissəsini təqdim edəcəm sizə. Bu formada giriş hissə hamam sanitar qovşaqdır. Evin içərisində yerləşir. Təmir yaşayışlı evdir. Dediyim kimi sənəd bələdiyyədir, yeni bələdiyyədir, qupçuya getmir. Kommunalların üçü də mövcuddur. Qaz, su, işıq hər biri qaydasındadır. Həyətinə maşın daxil olur. Yerdən kürsüsü var, 4 daş. Bu hissədə köhnə hamam tualet yerləşir, həyət yanı sahədir. Maşın daxil olan həyəti. Ümumilikdə 4 sotun üzərində yerləşir, həmçinin yarım tikilisi də mövcuddur. Buyurub əlaqə saxlaya bilərsiniz. Əlaqə nömrə profildə qeyd olunub. Xoş izləmələr.